Məstaram isəimlərlər ən birinci təqvallımıza çağıram. Və ə, mühüm məsələlərdən də biri qardaşlar, necə bilirsiz, peyğəmbər sallallahu əleyhi və səlləməyin gətirdiyi şəriəti təb olmaqdır. Və əsas məsələlərdən biridir. Və peyğəmbər sallallahu əleyhi və səlləm bu şəriətə də çağıranda bizə demiş deyib ki, deyir ki, bəs Iı, nə deyilib onu elyin. Nə deyilib onu edin, nədən çəkindirilib ondan çəkinin. Bəs salam. Yəni lazım deyil, nəsa artıq bir nəyisə ehtiyac yoxdur. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, dini məsələlərdə nə varsa çatdırdım. Nə var demişəm? Ehtiyac yoxdur. Ona görə dinimizin belə əhkamlarına fikir versək rahatdır. Azdır. İbadət o məsələyə belə baxanda azdır, rahatdır. Hər şey nəzərə alıb. Hətta məsələn, sən xəstələndinə nəzərə alıb, hər şey nəzərə alıb deyim. Səfərə çıxanda nəzərə alıb, dörd ölkə idi, görürsən, səfərdə qısaldılır namaz. Nəzərə alıb hər şeyi. şeyi. Ona görə dinimiz elə qaydalar qurub ki, heç bir insana ağırlıq olmasın. Və gəlib insana həyatını rahatlaşdırsın, təmiz olsun. insanlar birbirleri arasında düzgün yaşasınlar vesaire. Ve hemçinin yani din kamildir. Ona göre Allah subhanahu ta'ala Peygamber sallallahu aleyhi ve sellem veda hattında Zilhaccanin 9'u Arafada dua dedi ki artık ben her şey çatdırdım dediler ya Resulallah böyle her şey çatdırdım bize. Onda Peygamber sallallahu aleyhi ve sellem dedi ki Allah'ım şahid ol Allah'ım şahid ol. Ve ayet hazır oldu bu məqamda. Allah Subhanahu buyurdu ki, "Əlyum akmaltu lakum dinakum." Yəni, eee, Maida surəsi 3-cü aya. Yəni din kamil idi. Ona görə ehtiyac yoxdur dində nə isə artırmaq. Sadəcə əsas nədir? Nə isə azaltma, belə də artırma. Orta yol. Və və lakin, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmdən sonra bilirsiniz ki, çox şey artırılıb. Çox şey artırılıb. Ve o artılan meselelerden de biri Peygamber sallallahu aleyhi ve sellem'in ad gününü keçirmeydi. Yani Rusça buna cerajdeyn değiller. Yani ad günü keçirmeyi. Tabi ki Peygamber sallallahu aleyhi ve sellem özü ise ad günü keçirmeyi. Ve hemçinin de sahabeler de keçirmeyi. Hansı ki onlar onu bizden çok istiyordular. Ve öz hem sözlerinin hem emellerinin bunu göstermiştiler. Və lakin təəssüf ki, bu məsələ qabardılıb və bəzi firqələr arasında yayılıb əsas məsələlərdən biridir. Hətta bu ad günü keçib, hətta o birsinə də, başqalarına da və ad günü, vəfat günü, vəfat günü və s. bunu hamısı qedilir. Əslində dinimizdə belə şey yoxdur və peyğəmbər sallallahu əleyhi və səhəbələrin səhabələri eləmiyib belə şeylər. Nə vəfat günü il və s., hər il yada salma, nə də ad günü Doğulun günü. Və ad gününə baxsaq Peyğəmbər sallallahu əleyhi və səlləməz ad günü özündə ixtilaf var. Doğuluş doğulun günündə. Hətta ilində ixtilaf var. İlində ixtilaf var. Ayında ixtilaf var, günündə ixtilaf var. Nə üçün, qardaşlar? Çünki sahəbələr buna fikir vermirdilər. Peyğəmbər sallallahu əleyhi və səlləm sahəbələr buna fikir vermirdilər. Ona görə məsələ, yəni aydın olmuyor. Amma ilində ixtilafdır. Və gəlib ki, çox rivayətlərdə ki, peyğəmbər sallallahu əleyhi və səlləm fil ili doğulub, doğulub. Çünki Ərəblərdə o vaxt tarix yox idi. Ona görə o hansısa ildə bir hadisə olurdu, o hadisə ilə bağlayırdılar. Və məsələn, o ildə peyğəmbər sallallahu əleyhi və səlləm doğulan ildə ə e, fil hadisəsi olmuşdur Məkkəyə hücum. O il, o hadisə ilə tanınır. Hətta Umar ibn Xattabın vaxtınca tarix yox idi. Tarixi Umar ibn Xattab eee qoydu bu İslam tarixinin. Yəni hesablamanı. O da Hicrətin təxminən 16-cı 17-ci illərində. E, Peyğəmbər sallallahu əleyhi və səlləm deməli fil ilində doğulub. Amma məsələn ə nə fil ilindən sonra fil hadisəsindən sonra orada rivayetlər var 40 gün sonra, bəzi rivayetlərdə 44, bəzi rivayetlərdə 1 ay. Çuba-çuba rivayetlər var. Hətta rivayetlər var ki, yox, fil ilindən sonra bir 10 il sonra da olub. Hətta rivayet var ki, filindən fil qabaq 15 il qabaq. Fikirləsən? İlində ihtilaf var. Və həmcə ayında da ihtilaf var. Ayında da ihtilaf var. Lakin səhih budur ki, Fil ilində doğulub. İbn Abbas deyir ki, radiyallahu anhuma, peyğəmbər sallallahu əleyhi və səlləm Fil ilində doğulub və rivayet əsər səhihdir. Amma ayında isə cəmiyyət Rabiüləvvəl məşhur Rabiüləvvəldir. Rabiüləvvəldə. Yəni biz bu aydayıq ondan. Rabiüləvvəldə indi Cəraşinə keçildik peyğəmbər sallallahu əleyhi və səlləm üçün. Və e, e, Rabiüləvvəldə doğulub. E, lakin günündə də ihtilaf var. Yaxşı hansı gün? Məsələn gəlib ki 8-ci. Lakin Cümhur deyir 12-si. Yəni çox çoxisi deyir 12-si. Rabi ul-avval 12-si. O ki 8-ci də var, o 8-i deyənlər də yəni o da səhihdir. Nə, hə. yəni xülasə onu demək istəyirəm ki, fikir versənsiz ilində də, ayında da, günündə də ixtilaf dey. Niyə üçün? Fikir verin biləsə abilə buna. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləm nə qeydilib, həyatında bir dəfə də olmayıb. Nəsavlədə bir dəfə də həyatlarında eləməyiblər bunu. Deməli bu atam başlayır, qardaşda. Başlayır təxminən. O əsasən bu Ciraqdeniya bu ad gününi qoymaq Peyğəmbər sallallahu əleyhi və səlləm üçün bu ubeydilər elədilər. Fatimilər. Onlar Şiə məsbəinin bir qolu idi, İsmaili qolu idi, İsmaililər idi. Bunlar alırlar müəyyən bir əraziləri İslam dövlətinə. Alılar Ubeydi hökuməti qururlar. Fatimlərin hökuməti. Nisbətən görək ki, əhləbeytlə əlaqələr var və s. və İsmaili firqəsi olur. Və onlar çıxadır bunu, Cərajeniyə və, və s. və s. Yəni peyğəmbər sallallahu əleyhi və səlləmi gətirlər, sonra başlayırlar başqalarının üstündə ad günləri keçirməyə. İmamlar və s. Və əsas onlar qoyub bundan əsalsın. Yəni necə tarixçilər də bunu deyir. Məsələn İbnə Kəsirdə və ya başqa bir ayvanda həyədə və ya başqa ə, alimlər deyirlər ki, bunu Məs Ubeidlər qoyub. Yəni ondan qabaq peyğəmbər sallallahu əleyhi və səlləm ad günü keçirən yox idi. Və Ubeidlər hətta yəni Misirdə müəyyən ərazilərə götürmüşdülər. Təxminən indiki ölkələrin təxminən 19-a yaxın ölkəni indiki ölkəyə ərazilərini tutmuşdular. Hə böyük bir ərazi idi. Və hətta əsər universiteti onlar tikiblər. Əsəl məscidin onlar tikmişdilər. Sonra Salahiddinə Yobrahimullah, Allah ondan razı olsun, gəldi o çıxatdı oradan. Hə, sonra getdi qüdsə. Hə, deməli onlar kəşf edib bunu. Allah kəşf edib. Ə, hə. deməli qardaşlar Ən birinci e, biz bildik ki, sahabelər bunu keçirməyib. Ona görə sahabelər keçimsə, peyğəmbər sallallar üçün keçimsə lazım deyil bunu keçirmək. Sahabelər heç nə qeyd eləmirdilər. Hətta İslam Mehraç böyük hadisədir. Peyğəmbər sallallar isə səmaya qalxmağı, lakin onu da qeyd eləmirdilər. Onu da qeyd elənsə ki, onu da qeyd eləyirlər. Və s. Soğra həmsizin yoldaşlar Hansin bir dənə söz var, belə bir dənə söz, amma səhih deyil. Deyirlər ki, göy ki peyğəmbərlər doğulan günləri o gündə ölürlər. Belə bir dənə söz var, deyirlər belə. Peyğəmbərlər doğulan günü o gündə ölürlər. Əgər hələdsə, o gün fərəhlənmək düzgündür. O gün peyğəmbər sallarsa ölübə gəl, hələdsə. Peyğəmbər sallarsa ölüb necə o günü biz çalıb oynayaq yani belə. Ha? Hə? Yəni seçənə ya matemiliyi o günü ya da bayram eləyək. Çünki o gün hansı peyğəmbər səhsə əgər belə deyəydi də, o gün ölüb deyirsiz. Və bu diqqətdir. Hansı qardaşlar yəni orada çox müzakirə var. Hansıların bəziləri deyir ki, yox, görsən ki, biz xristianlar keçirlərlər İsa əleyhissalamın üçün bu yeni il. Belə də bu xristianlıqla bağlıdır ə keçirlər. Ola, aslında da ihtilaf var. Bəziləri bir neçə həftə qabaq eləyir, bəziləri bir neçə həftə sonra eləyir bu katoliklər, bu pravoslavlar və sair, lakin bu ərəfələrdə də, bu aralıqlarda da. Bu xristianlıqla bağlıdır. Hə, dey biz də keçirək. Subhanallah. Yəni əksinə bizə əmr olunub ki, əhl-i kitabın müxalif olaq. Yəni əhl-i kitaba oxşamıyaq. Əksinə onlara müxalif olaq. Necə biz Məsələn, onların onlar edirlərsə deməli biz də de eləyəy və sair və sair. Və həmçinin qardaşlar, yəni əslən kimlər ki eləyir, kimlər ki eləyir, dillər ki biz peyğəmbər sallallarsa sevdiyimizə görə eləyirik. Kiməsə ad günü və ya kiməsə matəm günü eləyə ona hörmət, ona sevgi, peyğəmbərə sevgi, ona təvə olmaqdır. Allah Subhanahu wa ta'ala buyurur ki: Muhammed, sellem, onlara, "Əgər siz Allahı sevirsinizsə, Məhəmməd sallallahu əleyhi və səlləmə itəyin. Onda mənə tabe olun Peyğəmbərə. Yox bevbkumullah. Allah da onda sizi sefsin." Deməli, Peyğəmbəri sevmək onun yolundan getməkdir. Onun əlavə şeylər artırmaq deyil. Əksinə, o Peyğəmbər sallallahu əleyhi və səlləmə deyil. Peyğəmbərin şəriətinə Xəyanət deyib Peyğəmbərin şəriətin kamil saymamaqdır. Peyğəmbərin vəzifəsin tam başa yetirməmək kimidir? Saymaqdır və sair və sair. Qurana müxalifdir o ayə, Maide 3-ə. Hansı ki Allah Subhanahu taala deyir ki, bu gün sənin dinin kamildir. Kamildir, yəni heç nə ehtiyac yoxdur. Elə çıxır ki, deməli ehtiyac var idi. Həm Qurana, həm sünnəyə. Ümiyyətlə müxalifdir qardaş, başa düşə bilirsən? Peygəmbəri sevmək, onun sünnəyə şəriət çərçivəsində olmalıdır. Şəriət çərçivəsində. Qəzəb şəriət çərçivəsində, düşmənçilik şəriət çərçivəsində və s. Şəriət qaydala qoyub hər şeyə. Buna görə peyğəmbəri sevmək sallallahu əleyhi və səlləmə ona tabe olmaqdır. Peyğəmbəri sevmək onu sevməkdir. Peyğəmbər sevmək ona qarşı gəlməməkdir, ona axırıncı peyğəmbər təsdiqləmək idi, etiqad eləmək idi. Peyğəmbəri sevmək onu Əhləbeytin sevmək idi. Peyğəmbəri sevmək onu yolunda getmək idi, peyğəmbəri sevmək vəsait və çox demək olar. Peyğəmbəri sevmək ona qarşı bidət, bidət eləməmək idi. Bidət eləməyə peyğəmbəri sevmək idi. Bidətlə peyğəmbəri sevmək mümkün deyil. Ona görə qardaşlar, bu cür əməllər əksinə Peyğəmbər sallallahu əleyhi və səlləm dinə yaxınlaşdırmır bizə əksinə, dindən uzaqlaşdırır. Çünki hər bir bidət dinə yaxınlaşdırmır bizi, bir dindən uzaqlaşdırır və həmçində həmişə şey, hər bir bidət eləyəndə bir sünnə gedir aradan. Ola ki, sünnə gələndə bidət aradan gedir. Biz sünnəyə, yəni şəriətdə olan məsələləri yaşatmalıyıq. Naralı nədir? Şəriətdə olan məsələlər qalır, şəriətdə olmayan məsələlər yaşadılır. Yox. Sərhəddə olan məsələlər yaşadılsın, o kifayətdir qardaşlar. Və Allah Subhanahu taala bizə eşin faydalarından etsin. Və Allah müsəllim onlara kömək olsun. Aqulu hazu astagfirullah ali və lakum və risa ilə müsəlman min küllu zəmb estəğfiruhu. İnnahu huval gəfurur rəhim.